10 dənə Twister yeyəcəyik. Bəli. KFC-nin Twisterin 10 ədədini yeyəcəyik və yarışacağıq. Kim daha çox Twister yeyər? Yeməklərin kralı Yusif var. Yeməklərin zəifi mənəm. Yeməklərin sıçanı gördüyünüz kimi Twisterlərimiz burdadır. Zaten çox da böyük deyil, yəni normaldır. Və əlbəttə ki, videomuza keçməmişdən əvvəl bir dənə like atağın. Keçən videomuz həqiqətən də möhtəşəm like gəlib. Çox gözəl də izlənmə gəlmişdi. Hər birinizə təşəkkür edirəm. Gözəl yorumlar gəlir və sevinirəm mən o yorumlara. Mənə elə gəlir ki, Hüseyn, bu açqıya görədir. Yorumlarda yazın. Əgər açqıya görədirsə, yazın. Açqıya görə mənə like atırsınız, düzdür? Açqıya görə like atırsınızsa yorumlarda yazın. Açqımı taxanda videolarıma həqiqətən də qəşəng like atırsınız. Ona görə də mən bu videoda da uğurlu açqımı taxacağam. Bu ürəyi partlayır twistləri görüb burada. Yox, mənə fərq eləmir. Yeyin başlayaq da. Sən bir dəfə fərq eləsin də. Bu yemək üçün oturur da. Bax, izləyicilər yazsın da. Gələn videoda nə olum, yoxsa olmayım? Məncə olsun. Ancaq uduzur Mən dostlar, olsun çox deyim. maraqlıdır və Porsche gəldi. Porsche necədir? Bəyəndin Porsche-ni? Porsche çox qəşəngdir. Çox qəşəngdir. Burası biraz da özü maliyyəti var, amma çox gözəl maşın. Bəli, Porsche gəlib dostlar PUBG Mobile-ə UC və jetonlarınızı rahat şəkildə bizdən vura bilərsiniz. Orxangames.com-a girirsiniz. Girən kimi qarşınıza WhatsApp gəlir. Elə tıklayırsınız, WhatsApp-da bizə yazırsınız, rahat şəkildə vurursunuz və bu yazanda nömrəyə də baxın. Bizim nömrələrimizi artıq bilirsiniz. Yəni deməyə ehtiyac yox. 3 başladıq. Başlayaq. Böyük böyüdür çıxdı. Bunun lavaşı niyə sarıdır? Abi bir dəqiqə, Pendirli bunun lavaşdır bu. lavaşlar niyə sarıdır? Pendirli lavaş. Çox qəribə. O, içində nələr Getsin var? aça baxaq da. Dostlar, içini də göstərim sizə belə. Bəli. Allah haqq çox dadlıdır. Baxacam. Arasında pendir var elə bir ha. Hı. Amma belədir. Gözəl dadı. Lavaşa niyə görə bunun ağzı ölçü? Hə? Bu adamı doyuzdurmaz ya prosta. Ay doyuzuma soxma. Bundan bir dənə yemək yeyənə ki, bir dənə dönər alıb yeyərsən. Hı. Valla. Bunun doymaq üçün artıq rahat bir Amma beş çox dənə dadlıdır. deməlisən. Həmiz üç Twister, dönürdü. Leicester. Patron. Lunch. Allah'ın sözü də ha. Hmm. İzləyicilər bilmir ha, gizli danışırıq. Hə, Mən qurtardım həyat, nə oldu sizə? Dostlar, həmişə videolarımızda demək olar ki, məsələn, 50 dənə videomuz varsa, onun 20-si mən qalib olmuşam. Mən Böyük ikinci orada yeyirəm. mən qazandım. O hesaba qalx da, ən böyükləri mənə gəldi, mən yedim. Azərbəri yeməmişdir. Hı. Vallahi Vallahi sizə yeməmişdim. dostlar, həqiqətən Twister qəşəngdir. 2 manat 20 qəpik idi dostlar, bir dənəsi. 10 dənə almışam, bu da eləyir 22 manat. Paket pulu zad 22 manat 80 qəpiyə zada gəlib çıxdı. Bunun lavaşı nə öyle idi? Yəni bu videoda rasxod qoymuşam. Hamınızdan dostlar bəyəni gözləyirəm. Bunun lavaşı nə öyle idi? Mənə bu çox balaca olduğuna görə 2 manat 20 qəpiyə məncə o da çox. Bilirsən nə oldu? Bir Twister almağa gedəndə bilirsən nə oldu? Piyada keçidində arxamda çoxlu uşaqlar məktəbdən çıxıblar. Bu Orxan Gamesdir. Belə ayağa olmaz. O birisi qalib eləyir. Ay, o Orxan Games YouTuberdir, piyada gedəndir. Hə. Gəldi soruşaq da. Ara döndüm dedim, yəni mənəm də. Mən Şahoğlu zad deyiləm, mən yetimin biriyəm. Yəni mən sizi kimi avtobusa da minirəm, piyada da gedirəm ora bura. Yəni nə olsun ki, videolar çəkirik dostlar. Mən də sadə sizin kimi bir insanam. Azərbaycanın ən kasıb YouTuberi Orxan əmidir. So, bu dəfəni bilin. Orxan Games. Neçəsincisən də? 2. Bu 2-dir. Hə. Allah haqqı. Allah haqq məndə bu da 2-dir. Ola mənə keçiblər, ola bulan. Amma bir dənə ağzına atır, 50% Söz deyim, yeyir. heç doyuzdurmur abi. Amma çox dadlıdır. Həmçinin qədər yeməlisən, hətta doymaq üçün 5-6 dənə. Ya mən doyanmarsan da buna. Yox, çox dadlıdır. Həqiqətən. Çox dadlı. Hə, 2 manat 50 qəpiyə, 2 manat 20 qəpiyə qəşəngdir. Dönər kimidir də. Yox ha, dönər ata böyükdür. Başa düşdün adamı doydurur. Bundan ki 5-6 dənə yeyəsən. Boyda deyə bu. 10 dənədir dostlar. İndi ikisini sən yemisən İkisini şey. yemişəm, ikisini yeyir. Qurtardı, uzuruq ha. Şansdır. Onda ən tez yeyən odur hə. Hmm. Onda su da. Çıxın inşallah, çıxın. Sən dördüncüsü kim tez götürsə odur da avtomatik. Hmm. Yox, iki dənə məncə. 3 3. Mən də ikisini qurtarıram. Eləməyin də, nə olar, yavaş yeyin də. Necə yarışmadayıq? Öncə yavaş, sən də ağzım gəlsin. Ay, elə çiynəmirəm də yetim. Mən sən gecə. Yetim nədir la? Mən nəyəm burada? Yox, elə yox da, heç bir nə lazım. Atası da var, anası da var. Həqiqi mən də atam anamsan da, atam anamsan. Hə, özün istəyirsən yetim. Nə ağzına düşüb ki sən? Quruğundandır bunlar sən. Örgənlik quruğudur. Yusuf da deyirdi. Ada yenə başladı nə ergənlik. Bu arada dostlarımız bizə nə deyirlər? Hüseynin telefonu qarışdır deyirlər. Ya. Hmm. Hə? Niyə elə şeylər yazmayın? Zor video olaraq amma. Niyə ki? Orada nə var ki? Hə? Açıq taxma, açıq taxmayanda like atmırlar. Tak like atsın. Ha. Yoxsa askı, bu askını da olsa saxlayacağam. 1 milyon abunəyə kimi saxlayacağam bunu. Bu mənim like askımda. Hatta dönəm videosunda qəşəng like gəlmişdi ha. Öyle də. Dördə girəm. Ha, harasa qoyursan sən. Yo, bax. Çox pəki. Mən ağzımda pişirə bilmirəm axı bunu. Sən bir normal dişdə. Hmm. O iki yan qalır. Mən bunu götürsəm, sən də o götürsən, Ən tez yeyən mən olacam və mən otdum. Nə biz bərabərə qaldıq. siz neçəsini yemisən? Bu dörddür. Elə bərabərə qalmamışıq. Bəlkə mən bunu tez yeyib o götürəcəm. Ya, o da yox da gör nədir ki bu. Sən bir dənə söz. Ayda, deməli üçün mən yedim, üçün sən. Dördüm mən. Yenə qalib oldu ya. Aa. Çatdırma olmur dostlar. Ay, bu arada doymadım ha. Hiç doymuram mən. Çox balacadır. 3 dənəsi bu qədər tutur da, bir dənə dönər qədər eləyir. Yox ha. Hə. İki dənəsi məncə. Şu yarımı belə. Bu bildiyin ki, KFC də bu. Hətta KFC-nin elə bir ki. Toyuğun içinə qoyurlar. Hə. Vsyo. Mayonez zaddılar da. Amma məncə bunun əsası lavaşdır. Bu Qəşəng. lavaşı Hə, ən axırıncı olmaz söhbəti var ha. Ya elə şey yoxdur, qayda danışmamısınız. Nə, indi ən axırda olsan sən gələn videoda yoxsan. Sıçan. Yox ha. Normal gedir. Ağzı aç bağla da bax belə elə bax. Bax, bağla. aç bağla. düzdür da. Ay Yusuf ki dördə qurtardı. Uzun. Allah tuttum. Hı? Tuttum. Oha, biz elə 3-ü yeyib qurtarmamışıq. Bu hətta 5-i də yeyə bilərdi. Beşi yenməzdim, doydum. Həqiqətən də Dörd əsas. dənə yeyib doydum. Bir dənə söz deyim, o danışmır da. Niyə danışmıyorum? Bir Çıxır adamla ağzına. danışıram. Ben danışıram, lütfen. Sen. Sen. Sen bakalım. Danışmır da. Nasıl? Ki bir də şey, bir də o dişdə də. Max dişləyə bilirsən o. Nə? Nə? Hə, bir də dişdə başına dişləyirsən. Nə? Özü də niyə yemirsən ki? Hə də. Məndən çox dişləyir. Oho! Boğuldu mu? Ha. Nəsin? Ha bağlamıram. Videolarıma dəstək verirsiniz. Hamınıza təşəkkür edirəm. Mən məsələn video paylaşıram, abunələr gəlir dostlar. Abunə olursunuz. Hər birinizə təşəkkür edirəm və mən də 4-cü və xadma bazar günləri videolarla qarşınızda olam. Artıq Sən hər video Olur da. Sən mənə döndə nə var? Olmaz qalsın. Hə dostlar. Beynimdən yan çıxdı. Aman da. Hə, dostlar, videolarımıza like atırsınız, abunə olursunuz. Hər birinizə təşəkkür edirəm və 4-cü bazar günləri 17:00-da sizlərlə hər birinizi sevirik və bugünkü videomuz Twister idi və bugünün qalibi Yusif müəllim. Yusif. İkinci mən özümü qaldırıram və sən də heç. Hələ qurtarmayım. Yo yemirəm mən daha qalsın. Qalsın. Bu mədəsi balacadır da Yo indi. yo. Mədəm canım bazı yapırsın, mən özüm elə eləyirəm ki, Hə. sonra dişim zadım ağrımasın. Mənim şey. Yumuşaq şeydir. Bu bir sənə də videolarımızda bir sənə tərəf atırır. Ayda video var, yemək yeyim də gedim. Yo elə mən. Də, gəlir atırır, yeməyin yeyir, çıxır gedir də. Ha, izləyicilərə Yemək yeməyə soruşuram. Gələn başlamır, videoda mən olum yoxsa yox. Yemək Bax, yeməyə başlamır. o Hə. qədər linç yeyəcəksiniz ki. Doğrudan. Linç yeyəcəksiniz. Çoxu mənə takipçilərimdir. Düz demirəm canlar. Davay. Mən Gəl. orada bir dənə şey yazacağam. Yazarsan. Gələn videoda Hüseyn olsun, olmasın yazacağam. Hə. Olma desəz olmayacam həqiqətən. Hə. Ol desəz olacam. Özünüzdən müğayət olun. Sizləri sevirik. Gələn videolarda görüşərik.